Azpromo ilə Körfəz Əməkdaşlıq Şurası Ticarət Palataları Federasiyası arasında qarşılıqlı əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Sənəddə Azpromo və Kəş arasında iqtisadi əlaqələrin inkişafı üçün qarşılıqlı fəaliyyətin təşviqi, investisiyaların cəlb olunmasının dəstəklənməsi, iqtisadi forumlar, sərgi və ticarət missiyalarının təşkili ilə bağlı əməkdaşlıq məsələləri əksini tapıb. Azərbaycan Körfəz Əməkdaşlıq Şurasına üzv ölkələrin ikinci iqtisadi forumunda qeyd edilib ki, birgə ticarət dövriyyəsində xüsusilə son illərdə əhəmiyyətli artım müşahidə olunur. Bu ilin yanvar-avqust aylarında ticarət dövriyyəsi ötən ilin eyni dövrü ilə müqayisədə 28%, ixrac isə 2 dəfə artıb. Kəş ölkələri 2 trilyon dollardan artıq ÜDM-ə sahib olan ölkələrdir və onların fondlarında 4.5 trilyon dollar vəsaitləri mövcuddur. Bu onun göstəricisidir ki, ölkələr ciddi ölkələrdir, böyük ölkələrdir və məhz bu imkanlardan istifadə etməklə onların kəş ölkələrinin Azərbaycanda yatırım etməkləri yəni gündəmdədir. The importance of the Republic of Azerbaijan. Azərbaycanın strateji logistik hub əhəmiyyətini dəyərləndiririk. Beynəlxalq dəhlizlərin bizim əməkdaşlıqda vacib rol oynayacağına inanırıq. Azərbaycanın logistika sahəsində imkanlarının daha da güclənəcəyinə ümid edirik və bunun üçün daha çox sərmayə yatırmaq niyyətindəyik. İmzaladığımız anlaşma memorandumu kommersiya sahəsində əlaqələrimizi daha da gücləndirəcək, çünki potensialımız olduqca yüksəkdir.